Salam dostlar, necəsiz? Ümid edirəm ki, hər biriniz əlasınız. Bugünkü video izahım Sodo-Ay mövzusu ilə bağlı olan sualların test izahları ilə bağlı olacaq. Gəlin çox da vaxt itirmədən suallarımızın ətraflı şəkildə bir izahı ilə tanış olaq. 7-ci sualda bizə deyilir ki, choose the correct variant, yəni düzgün variantı seçməyi bizdən tələb edir. Məryəm won't. Görürsünüz ki, cümləmiz nədir? İnkardadır. İnkarda olduğu üçün gəlin variantlarımızı ələyək. Jane will to. Məgər to ilə inkarmı işlənir? Əsla. İkinciyə baxaq. But. Biz bilirik ki, but'ın əvvəli təsdiq, sonrası inkar olmalıdır və yaxud da əksinə əvvəl inkar, sonra təsdiq olmalıdır. Bu tamamilə doğrudur, çünki cümləmiz inkardadır, but'dan sonra gələn isə təsdiqdədir. Məgər inkar cümlədə sonmu işlənir? Əsla işlənə bilməz. 3-ü də atıram. İnkar cümlədə nə isə tamamilə işlənə bilir. Deməli, cavabımız olacaq 2 və 4, yəni D variantı. Keçək 8-ci sualımızın izahına. 8-ci sualda bizdən doğru variantı seçməmiz tələb olunur. My brother is a romantic dreamer. Cümləmiz təsdiqdədir. Cümləmiz təsdiqdə olduğu üçün biz burada nə isəni verə bilmirik. Sonu verə bilirik. To məgər notla mı işlənir? Əsla. Biz bilirik ki, but'ın əvvəli təsdiq, sonrası inkar və yaxud da əksinə əvvəl inkar, sonra təsdiq olmalıdır. Cümləmiz təsdiq olduğu üçün sonra inkar verilməsi tamamilə doğrudur. Cavabımız olacaq 2, 4, yəni D variantı. Baxırıq 9-cu sualın izahına. You can speak English very well. Cümləmiz təsdiqdədir və sualımız da can-lə olacaq. Sizcə A doğrudurmu? Xeyr, doğru deyil. Deyərsiniz ki, bəs cümləmiz müəllimə təsdiqdədir, so veririk. Bəs nə üçün səhvdir A variant? Ona görə səhvdir ki, mən dedim ki, biz qaytaranda can ilə qaytaracağıq, ancaq burada doesla qaytaraq. Deməli, yanlışdır. Baxaq B variantına, so ilə məgər biz not mu veririk? Əsla. Baxaq C-yə, məgər cümləmiz inkardadırmı ki, biz orada nə isə verəcəyik? Əsla. D variantına baxaq, yenə də uşaqlar. Nə isə ilə can't əizə bir-biri ilə belə deyim ki, qardaş kimidirlər, yəni hər ikisi də inkar cümlələri işlənirlər. Ona görə D variantını da atıram, çünki cümləm təsdiqdədir, yenə də dediyim kimi. Düzgün cavabım olacaq Y variantı. Gəlin 10-cu sualın izahına ətraflı bir şəkildə tanış olaq. Deyir ki, bizdən düzgün cümləmizi tapmamızı tələb edir. This hairdryer makes a dreadful noise. Cümləmiz təsdiqdədir. Gördüyünüz kimi S qəbul edib. Deməli, indiki zamandadır. Əla. Cümləmiz təsdiqdədir. Birinciyə baxaq. But mine does. Uşaqlar, biz demişik ki, but'ın əvvəli təsdiq, sonrası inkar olmalıdır və yaxud da əksinə əvvəl inkar, sonra təsdiq olmalıdır. Məgər burada cümləmiz axı təsdiqdədir, nə üçün burada təsdiqlə versin? Əsla ola bilməz. Baxaq 2-yə, hers does too. Tamamilə doğrudur, çünki cümləmiz təsdiqdədir. S qəbul etdiyi üçün doesla verib, tamamilə doğrudur. Baxaq 3-ə, so does mine. Tamamilə doğrudur. Cümlə təsdiq olduğu üçün so ilə verib və xəbərimizi qəbul etdiyi üçün doesla verib tamamilə doğrudur. Baxaq 4-ə, neither does mine. Məgər cümləm imkardadır ki, mən burada neither verim? Əsla. Deməli, düzgün cavabım olacaq 2, 3, yəni C variantı. Uşaqlar, yenə də deyirəm, nəsə aydın olmasa, mütləq komment bölməsində qeyd etməyi unutmayın. Baxaq 11-ci sualımızın izahına. 11-ci sualda bizə düzgün variantı seçməyimiz tələb olunur. She admires, gördüyünüz kimi indiki zamanda olduğu üçün S qəbul edib. Her reflection in the mirror. Cümləmiz təsdiqdədir. Her friend doesn't əizə. Uşaqlar, məgər cümləmiz inkardadır ki, biz burada doesn't əizə veririk, əsla birləri atırıq həmin dəqiqə. Vaxt itkisi əsla yaşamaq olmaz uşaqlar. Baxaq ikinciyə, neither does her friend. Neither, məgər cümləmiz inkardadır ki, biz ora neither veririk, əsla ola bilməz. İkincini də atırıq, düzgün cavabımız göz qarşısındadır, ancaq yenə də digər variantlarımızı təhlil etməyi unutmamalıyıq. Baxaq, cümləmiz təsdiqdədir. Cümləmiz təsdiqdə olduğu üçün but da bilirik ki, əvvəl təsdiq, sonra inkar və yaxud da əksinə əvvəl inkar, sonra təsdiq olmalıdır. Cümləmiz təsdiqdədir deyə but'dan sonra inkar gəlməsi tamamilə doğrudur. Baxaq 4-cü sual, cümlə təsdiq olduğu üçün həmçinin feilimiz indiki zamanda S qəbul etdiyi üçün
Dördüncü də tamamilə doğrudur. Cavab olur 3-4 deməli doğru tapmışıq. Baxaq 12-ci sual. 12-ci sualda bizdən correct, yəni düzgün variantı seçməmizi tələb edir. Cümləmizi oxuyuruq. Ted walks in the park every morning. Cümləmiz təsdiqdədir və indiki zamanda olduğu üçün S qəbul etmişdir uşaqlar. Neyzə inkar cümlələrdə işlənib, əsla olmaz. Show does tamamilə doğrudur. C variantı so is Veza does. Uşaqlar, mən sizə demişəm ki, so do I. So do I. Görürsünüz, sual da işlənən fiil mübtədadan əvvəldə gəlməlidir. So do I. Məgər burada so is father does xəbər mübtədadan sonra gəlib. Əsla ola bilməz. Biraz qara-qura saldıq burada. Sizin gözünüzü yormasın. Bir də testlə bağlı olan fikirləriniz qaçar uşaqlar. Baxaq C variantını səhvdir. His father doesn't is. Məgər cümləmiz inkardadır ki, biz burada izə verəcəyik əsla və inkar cümlədə də to əsla verə bilmərik. Düzgün cavabımız oldu B variantı. Keçirik 13-cü sualımızın izahı ilə ətraflı şəkildə tanış olmağa. Yəni bizdən 13-cü sualda düzgün variantı seçməmiz tələb olunur. Jane is never late for the lesson. Gördüyünüz kimi never, hardly, no, not verərsə biz avtomatik bilməliyik ki, bu cümlə inkardadır uşaqlar. Yenə də qeyd yazıram, tez bir zamanda götürün. Cümlədə no verərsə, cümlədə not verərsə, cümlədə hardly verərsə, cümlədə never verərsə, cümlədə neither verərsə, biz avtomatik bilməliyik ki, bu cümlə inkardadır. Bir mənalı olaraq. Tez qeydlərinizi götürün. Uşaqlar videonu dayandırın, qeydlərinizi götürün. Mən vaxt itkisi yaramaması məqsədi ilə bunları tez bir zamanda silirəm və suallarımızın izahına keçirəm. Əziz dostlarım. Baxaq. Never var dedik ki, cümləmiz inkardadır. İnkardadırsa neyzə verəcək? Tamamilə doğrudur. Xəbərimiz izdir, o da tamamilə doğrudur. İkinci sualda son məgər inkar cümlələrdən mi işlənir? Əsla. İkini avtomatik olaraq tez bir zamanda atıram ki, vaxt itkim yaranmasın. Üçüncü suala baxıram. Üçüncüdə isn't is tamamilə doğrudur. Çünki cümləm inkardadır, əziz dostlar. Dördüncü suala baxıram. To məgər inkar cümlələrdən mi işlənir? Əsla. To'dur, so'dur, else'dur. Bunlar təsdiq cümlələrdə işlənir. 4-də atıram, düzgün cavabım olur D variantı. Baxıram 14-cü sual. 14-cü sualda bizdən correct, yəni düzgün variantı seçməmiz tələb olunur. Əziz dostlar, baxaq cümləmizi oxuyaq. Michelle doesn't like chocolate. Deməli, Michelle şokoladı sevmir. Cümləmiz nədir? İnkardadır. Not var. Dedim, no var. Not var. Neither var. Avtomatik. Nə götürəcəyik? İnkar götürəcəyik həmin cümləmizi. Və baxaq variantlarımıza. Deməli, neither do I tamamilə doğrudur. Deyərsiniz ki, niyə doğrudur ay müəllimə? Bəs burada doesn't verir baxın. Siz dediniz ki, hansı xəbər olarsa biz onu verəcəyik. Uşaqlar, belə bir nüansı mütləq ağlınızda saxlamalısınız. Əgər cümlədə versə does, mütləq onun qardaşı nədir? Do. Do-nu da götürə bilərsiniz. Does versə, do götürə bilərsən. Am, is, are versə, bunlardan hər hansı biri versə, sən cümlədə am-i də götürə bilərsən, is-i də götürə bilərsən, are-ı da götürə bilərsən. Hər üçünü də götürməyə haqqın var sənin. Yəni, düşünməyin ki, mən orada nə varsa birə-bir onu götürməliyim. Xeyr, birə-bir olanlar hansılardır? Bilirsiniz, can-dir və yaxud da could-dur. Could olsa can verəcəksən, can olsa olduğu kimi götürəcəksən. Ancaq bunlardadır həmin, belə deyim ki, nüans. Baxaq. Deməli, B ona görə səhvdir ki, don't var. Çünki burada biz bilməliyik ki, iki n bir yerdə gəlməz. Əsla, mən bunu uşaqlara həmişə belə öyrədirəm. İki n bir yerdə gəlmir əsla. B variantı da getdim. Baxaq C-yə. To var burada. To heç bir zaman notla işləmir. Bunun burasına ştrix qoymağı unudublar. Çapda səhv düşüb, eybi yox. Biz bilməliyik ki, so do I olur. So I do, so I do yanlışdır. Əla. D variantda getdi. Neyzə I don't. Həm iki n bir yerdə gəlmir, həm də ki, neyzə
Do I olmalıydı burada. Y variantda getdi, düzgün cavabımız olur A variantı. Keçdik 15-ci suala əzizlərim. Yenə də dediyim kimi, özünüz videonu dayandırırsınız, təhlil edirsiniz, düzgün cavabı tapırsınız. Daha sonra mənim izahımla cavabınızın doğru və yaxud da yanlış olduğunu müəyyənləşdirirsiniz. 15-ci sualda bizə correct, yəni düzgün variantı tapmağımız tələb olunur. These trousers are too expensive. Cümləmiz təsdiqdədir. Are var. Deməli, mən am, is, are hamısını götürə bilərəm. Baxıram A variantına. So aren't the shoes. Məgər so inkar cümlədəmi işlənir? Əsla ola bilməz. B variantına baxıram. So are the shoes tamamilə doğrudur. C-yə baxıram. Neither are the shoes. Məgər neither təsdiq cümlədəmi işlənir? Əsla ola bilməz. Baxam. Nor do the shoes. Uşaqlar, burada belə bir sual var. Fikirləşərsiniz ki, müəllimə bizə ancaq neither dedi. Ancaq indi sual qarşıma çıxmışkən onu da deyirəm. Nordur. Neitherdir. Qeyd götürməyi unutmayın. Cəhd qeyd götürün. O dəqiqə qeyd götürürsünüz. Nordur, neitherdir. Bunlar inkar cümlələrdə işlənir. Enli izədir. Qeyd götürdünüzmü? Əla. İnanın ki, yəni mənim dediyim bir qeydi götürməmək sizin imtahanda bir sualı səhv deməyiniz, səhv cavablandırmağınız anlamına gəlir. Ümid edirəm ki, yəni dediyimi başa düşdünüz uşaqlar. Yəni sizə dediyim bu qeydlərin hamısı sizin üçündür, inanın. Daha sonra deməli bu variantda getdi, çünki inkar cümlə olmalıydı. Baxaq E variantına. Burada da nəyə görə deməli olmaz, onu müəyyənləşdirək. Çünki ar var burada. Ar varsa do olmaz arla və yaxud da əmizlə verməliydik. Baxaq 16-cı sualımızın izahına. 16-cı sualda biraz böyüdək ki, variantları tam görə bilək. 16-cı sualda bizə düzgün variantı seçməyimiz tələb olunur. The baby sleeping on the sofa. Deməli, körpə kresloda yatmışdım. Uşaqlar, 16-cı sualda cümləmiz təsdiqdədir. Cümləmiz təsdiqdə olduğu üçün biz deməli burada so verəcəyik, to verəcəyik, so verəcəyik, to verəcəyik. Uşaqlar, yəni deyirsiniz ki, ay müəllimə, bəs sual səhvdir. Mən necə müəyyənləşdirim, burada cavab hansıdır? Təbii ki, xəbərimizə baxacağıq. Bəs uşaqlar, bilməlisiniz ki, burada olan apostrof s və sleeping veribsə, bu mütləq am, is, are-ın qısaltmasıdır. Am, is, are. Əgər, misal üçün, sleep axı bilirik ki, qaydası verilir. Sleep, sleep, sleep. S-l-e. Bir dəqiqə. S-l-e. P-t versəydi, bunun qarşısında olan apostrof s has olacaqdı və yaxud da have olacaqdı. Have biraz qəribə yazdım bu have. Üsülü sayarsınız. Amma burada inc veribsə, avtomatik sən bilməlisən ki, bu apostrof is, am, is, are-ın qısaltmasıdır. Bunu bilməyənlər mütləq qeyd götürsün. İnanın ki, peşman olmayacaqsınız. Ərinməyin. Qalxın o stoldan vərəq, dəftər, qələm alın əlinizə. Tez qeydlərinizi götürün. Mütləq götürün. Deməli, bu əmizarın qısaltmasıdır. Həz ola bilərmi? Əsla. İz ola bilərmi? Tamamilə doğru. İz ola bilərmi? Tamamilə doğru. Həz ola bilməz. Əsla. Düzgün cavabım 2, 3, yəni C variantı olmuş olacaq. Gəlin 17-ci sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Uşaqlar, elə görmüşkən hər fərqli testdə ağlıma yeni bir qayda gəlir və siz onları təbliğ edirəm, öyrədirəm, ötürürəm. Siz də onları yazın mütləq. Çünki testlərdə inanın ki, qarşınıza çıxacaq və əgər qeyd götürmədiyiniz üçün siz onu səhv yazma ehtimalınız belə deyim ki, %90%-ə qədər gəlib çatır. Deməli, burada 17-ci sualda bizdən düzgün variantı seçməyimiz tələb olunur. Düzgün variantı seçməyimiz tələb olunursa, gəlin cümləmizə baxaq. I haven't got my driving license on me. Uşaqlar, cümləmiz inkardadır. Sizcə su ola bilərmi? Əsla. Sizcə su ola bilərmi? Əsla. Sizcə su ola bilərmi? Əsla. Qalıram iki variant arasında. Bəs nə bilim mən bunun xəbəri həvdir ya dudur. Uşaqlar, bilməlisiniz ki, əgər qəşəng yazacağam. Əgər have və yaxud da has'in yanında bir dənə participle to'su varsa, yəni edli feil varsa,
Avtomatik sən bunu sualın elə həslə verəcəksən. Amma ki, bu tərəfdən yazıram acı bir kere. Amma ki. Əgər cümlədə yalnızca have varsa, cümlədə yalnızca has varsa, sən bunun sualını, inkarını, uşaqlar test itirdim. Sən bunun sualını, inkarını, sual hara getdi? Hə. Sən bunun sualını, inkarını avtomatik nə ilə verəcəksən? Do ilə və yaxud da do ilə verəcəksən. Aha. Baxaq sualımıza. Gördüyünüz kimi haven't got var burada. Yəni fe'l 2 var, participle var. Avtomatik nə ilə verəcək? Özü ilə verəcək. Ona görə düzgün cavabımız olacaq D variantı. Mütləq qeyd götürməyi unutmayın bu nüansları. Keçək 18-ci suala. 18-ci sualda bizdən düzgün variantı seçməyimiz tələb olunur. Cümləmizə baxaq görək cümlə təsdiqdirmi? Bəli, cümlə təsdiqdir. Cümlə təsdiq olduğu üçün burada izəni verə bilmərəm. Həmçinin bu variant ona görə səhvdir ki, notu yoxdur. İzə mütləq notla işlənməlidir. İzə əvvəldə gələndə də səhvdir cümlənin əvvəlində, sonda gəlib inkarsız işlənəndə də yenə də yanlışdır. Deməli, ikinci sualımıza baxıram. İkincidə tamamilə doğrudur. Ona görə doğrudur ki, fiilim, yəni xəbər keçmiş zamandadır, ona görə did verirəm, tamamilə doğrudur. Üçüncüyə baxıram, necə ola bilməz, nəyə görə ola bilməz? Siz cavab verin, sonra mən deyim. Afərin, doğru deyirsiniz. Ona görə ki, cümləmiz inkarda deyil. Ona görə yanlışdır. Hə. Daha sonra dördüncüyə baxıram. Dördüncüdə də to var. To varsa cümlə təsdiq olmalıdır. Feilim də tamamilə doğrudur. Deməli, mənim düzgün cavabım olacaq 2 və 4 C variantı. Aha, keçirəm 19-cu suala əziz dostlar. Ümid edirəm ki, sizin bura kimi yazdığınız sualların hamısı doğru gəlmişdir. İnşallah da doğru gələr. Bax 19-cu sual. 19-cu sualda bizə correct, yəni düzgün variantı seçməyimiz tələb olunur. Uşaqlar, deməli biz burada görün, bax, bayaq dediyim qayda. Had to varsa, baxın, bura belə bir nüans da qeyd etmədim. Have, has varsa və yaxud da yanlarında bir dənə bunların to'ları varsa, qorxu yoxdur. Do, does götürəcəksən ora. Deməli, had varsa təbii ki, did götürəcəksən. To ilə bilirik ki, inkar işlənməz. Cümləmiz necədir? Cümlə təsdiqdədir, necə olmaz. Izənin yanında bir dənə notu olmalıydı. Ancaq not olsa da yenə də yanlış olacaqdır. Çünki cümləmiz təsdiqdə idi. D variantı tamamilə doğrudur. Çünki did var, didlə qayıtmalıdır. Çünki haddir burada. E variantında da baxın, həm notla so işlənməz, həm də ki, so did my teacher olmalıydı. Düzgün cavabımız olur D variantı, əziz dostlar. Baxaq 20-ci sualın izahına. Deməli, 20-ci sualımızda bizə deyilir ki, düzgün variantı seçək. Deməli, düzgün variantı seçək. Aha, düzgün variant. Baxaq. Simon had to. Gördüyünüz kimi burada had to var. Neynəməliyim? Didlə verəcəm. Cümləm təsdiqdədir. Aha. So did Alison. Tamamilə doğrudur. Necə ola bilməz? Ona görə ki, cümləm təsdiqdədir. Alison had to. Ona görə ola bilməz ki, sualı yanlışdır. Sualı didlə verilməli. So had Alison ola bilməz, çünki sualı hadlə verilib, didlə verilməli. Y variantı ona görə səhvdir ki, cümləm təsdiqdədir, inkar deyil. Ona görə bunu verə bilmirəm. Düzgün cavabım olur A variantı. Əla. Baxaq 21-ci sualın izahına. 21-ci sualda bizə deyir ki, correct, yəni düzgün variantı seçməmiz tələb olunur. Mary has already cleaned the blackboard. Baxın, has. Plus. Burada cleaned. Yəni has plus participle to var. Yəni has'in özünü verəcəm və yaxud da onun qardaşı olan have-i verəcəm. Uşaqlar, testi dörd gözlə izləməlisiniz. Dörd gözlə baxmalısınız testə. O deyir, eynək taxım, hə, dörd göz. Xeyr.
İnanın ki mən o mənada demirəm. Bu söz məcazi mənadadır. Yəni testə açıq baxın. Fikriniz o yanda, bu yanda, çöldə, evdə test işləyirsiniz, yenə məsuliyyət hiss edin. Pomodoro belə deyim ki, proqramı var. Qoşun 25 dəqiqə dərs, 5 dəqiqə fasilə. Nə qədər çox dərs saatınız çox olsa, o qədər çox fasilə edəcəksiniz. İnanın ki, bunların heç biri sizin ziyanınıza deyil. Yəni belə deyim, ayılmaq lazımdır. Pis mənada deyil, yaxşı mənada ayılmaq lazımdır ki, mənim imtahanım yaxınlaşır. Mən daha çox test işləməliyəm. Aydındır? Deməli, həzz var, cleaned var burada. Həzzi burada görüb, həzzi görüb burada. Bəzi uşaqlar eləyir, məni elə əsəbləşdirirlər. Həzz var burada, həzzi görülə deyil. Ay müəllimə, mən düz götürmüşəm də, necə olmalı idi? Did götürməli idim və yaxud da daz götürməli idim, du götürməli idim. Deyirəm ki, ay bala, burada həzz var. Həzzdən sonra sən burada cleaned'ini necə görə bilmədin axı? Deməli, həzzin özün verməli idin. Baxın, indi cümləmiz yanlışdır. Həzz varsa niyə onu dildən qaytarasan? Ay uşaq, ay bala, niyə qaytarasan? Ona görə cümləyə dörd gözlə baxın, suala dörd gözlə baxın. Baxaq A variantına. Cümləmiz nədir? Təsdiqdədir. Təsdiqdə olduğu üçün Neyzənin burada nə işi var axı? B variantına bax, Eyzə, ona görə səhvdir ki, yanında notu var. Həmçinin notu olsaydı belə, mən yenə yanlış götürəcəkdim. Çünki inkar cümlədə işlənməli idi. But, məgər cümləm inkardır ki, ondan sonra yenə təsdiq gəlsin? Ola bilməz. Y variantı, so have we tamamilə doğru variantdır. Əla. Keçirik 22-ci suala, əziz dostlar. 22-ci sual. 22-ci sualda bizə nə deyir? 22-ci sualda bizdən düzgün variantı seçməyimiz tələb olunur. Mark didn't come. Burada yəqin ki, come yazmaq istəyib, can düşüb amma. Olmalıydı bu. To the party and his brother didn't come. Əla. Cümlə nədir? Cümləmiz inkardadır. Cümləmiz inkarda olduğu üçün mən nə verməliyəm? Bir dəqiqə, gəlin baxaq. Also ola bilərmi? Əsla. Also, to do, so-do. Onların qardaşlarıdır. Yəni, təsdiq cümlədə işləməlidir. Neysə, ola bilərmi? Xeyr, ola bilməz. Cümlə inkardır. Nə olsun axı? 2-ni bir yerdə gəlmir. 2-ni bir yerdə gəlməz. Bunu unutmayın. No more. Məgər cümlədə 2 dənə inkarlıq olar, əsla ola bilməz. Bu cümləni də qeyd götürün, uşaqlar. Cümlədə bir dəqiqə. Çox yaxınlaşdırdım deyə. Cümlədə 2 inkar. İnşallah yaxın zamanda daha sərgəli yazacağam. Deməli, gəlməz. Bu qaydadır uşaqlar, vacib bir qaydadır. Cümlədə 2 inkar gəlməz. Əla. To ola bilməz, çünki cümlə inkardır. Y variantı tamamilə doğrudur, çünki əvvəl inkar, sonra eyzə gəlməlidir. Baxırıq 23-cü sualımızın izahına. Bizdən düzgün variantı seçməyimiz tələb olunur. Bu yenə qaçdı bura. Düzgün variantı seçməyimiz tələb olunur. They don't live in Madrid. Cümlə nədir? İnkardadır. İnkardadırsa gəlin variantlarımı bir-bir əliyim. 2-yə baxın. 2 dənəsə mən natamamlıq görürəm. Atmaq istəyirəm 2-ni. Sizcə düz deyirəm? Əlbəttə düz deyirəm. Uşaqlar, bir dənə fikir verin. Burada nə var? Notu yoxdur. Ona görə atırım. 2-ləri tez variantlardan atım. Tez. Gözümə variant çox görünməsin və stresə düşməyim. Baxıram 3-ə. Neyzə var? Cümləm inkardır və xəbərim də durdur, tamamilə doğrudur. 3 olmayanları atıram. Getmisən ustam. Qalıram A və C variantları arasında. Gəlin araşdırın. Their parents don't live there. Eyzə. Nədir? İnkar var, eyzə var. Cümlə inkardır, xəbərim dudu, tamamilə doğrudur. Bəs bir nə üçün səhvdir? Çünki to var. To təsdiq cümlələrdə işlənir. Ancaq mənim cümləm inkardır. Düzgün variantım olur 3, 4, yəni A variantı. Gəlin 24-cü sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Choose the correct variant, yəni düzgün variantı seçməyimiz tələb olunur. I'm working this weekend, görünüz. I am working. Am var, is var, are var. Plus bunlar nə ilə işlənəcək?
inkli olan, harda ink gördünüz, bilin ki apostrof s bununkudur. Cümlə təsdiqdədir. Xəbərim əmizlardan biri olacaq. So is my Caligula's tamamilə doğrudur. So do my Caligula's tamamilə yanlışdır. Çünki xəbərim əmizlardan biri olmalıydı. C-yə baxıram. So are my Caligula's tamamilə doğrudur. D-yə baxıram. Neither are my Caligula's tamamilə yanlışdır. Ona görə ki, cümləm təsdiqdədir, neither isə inkardadır. Y variantına baxıram, eyza var, ancaq bunun notu yoxdur. Not olsa belə yenə də yanlış götürərdim, çünki cümləm təsdiqdədir. İndi deyirsiniz ki, müəllimə, bəs iki variant doğru oldu. Xeyr, iki variant doğru olmadı. Gəlin sizə bunu qırmızı qələmlə aydınlaşdırım. Nə deyirsiniz? Həm də gözümüz yorulmasın da. Niyə qırmızı qələm göstərə bilmirəm? Nəysə uşaqlar, bizim də bəxtimiz belə oldu da. Göstərmək olmur, nəsə. Tamam, nəsə. Deyək ki, nəsə yanlış edirəm. Aha. Baxaq. Uşaqlar, burada Caligula's cəmdədir. Cəmdə olduğu üçün əlbəttə ki, A olacaq. Ona görə düzgün cavabım olur C variantı. Belə şeylərdə çox diqqətli olmaq lazım. Ona görə mən boşuna demirəm ki, gözünüzü 4 açın uşaqlar testə baxarkən. S qəbul edib məgər xəbəriniz ola bilərmi? Əsla ola bilməz. Bax 25-ci suala. 25-ci suala bizə deyir ki, correct variant, yəni düzgün variantı seçməyimiz tələb olunur. Cümləmizə baxaq. Can't. Xəbərimiz can'dir. Cümləmiz inkardır. Məgər so ola bilərmi? Əsla. Cümləmiz inkardır. Nez ola bilərmi? Olar. Cümləmiz inkardır. Nez olar, ancaq 2 bir yerdə gəlməz. Baxın, 2 bir yerdə gəlməz. Atdım C-ni. D-yə baxıram. Məgər to inkar cümlədəmi işlənər? Əsla. Y variantına baxıram. Eyzənin bəs yanında notu hanı? Bəs notu hanı bunun yanında? Getdi. Notu olsa da düz götürərdim o zaman. Aha dostlar, baxaq 26-cı sualımızın izahına. 26-cı sualımız deyir bizə düzgün variantı seç. Bir dəqiqə baxın, yenə dediyim qaydaya gəldik çıxdıq. Belə həmin testlərin təkrar-təkrar verilmələri eyni qayda ilə bizim beynimizdə həmin qaydanın daha yaxşı möhkəmlənməsinə kömək göstərir. Ona görə deyirəm də, mən sizə çox test işləyim. Aha, my sister has got an A in her class. Deməli, mənim deyir ki, bacım A sinifindədir. Okay, cümləmiz təsdiqdədir və nə ilə qaytaracam? Has-dən qaytaracam. Çünki has plus participle tutur. Ona görə ki, cümlənin bu feilin indiki zamanı getdir. Get, got, got. Əla. Deməli, cümləmizə baxaq. So tamamilə doğrudur, ancaq burada do var. Məgər do-dan olmalıydımı? Xeyr, həzin özü ilə qayıtmalı. A variantı getdi. Cümləmiz inkardırmı burada neyzə verək? Əsla. Üzr istəyirəm uşaqlar. C variantına baxıram. C variantına neyzə var? Məgər cümləm inkardırmı? Mən bura neyzə verim. D variantına baxıram. Has, so cümlə təsdiq tamamilə doğrudur. Eyzə nəyə görə olmaz? Yanında notu yoxdur. Notu olsaydı da yanlış götürərdim, çünki cümləm təsdiqdədir. Baxaq 27-ci suala bizə deyir ki, düzgün variantı müəyyənləşdirək. Təbii ki, gəlin müəyyənləşdirək. Əvvəldə uşaqlar özünüz tapın, sonra mənim izahıma qulaq asın. Baxıram. Haven't tired. Nə götürəcəm xəbəri? Have has plus participle to. Having, ayda necə balaca yazdım. Have götürəcəm. Və yaxud da has götürəcəm. Qardaşdılar ki. Bəli. Aha. Baxıram. Deməli, biraz qarışıqlıq yarandı burada. Hər dəfə mən printerlə çap edirəm nədənsə. Əla. Deməli, həvin özünü götürəcəm dedim. Görürsən, qələm düzəldi, yoxsa... Niyə dəyişə bilmirəm, baxı mən səni? Neysə. Neysə, qələmin rəngini dəyişməyə beynimə vurdum. Həvlə işlədəcəm. Deməli, eyzə var. Cümləm inkarda olduğu üçün mən bura eyzə verə bilərəm. Cümlə, belə deyim ki, eyzənin cümləsi də inkardır, gördüyünüz kimi burada. Və mən həvlə verməliyim. Hələ ki, bunu saxlayıram. Haven't tired neyzə. Məgər siz uşaqlar 2 nığını bir yerdə verərsiniz, əsla verə bilmərsiniz. C-yə baxıram. Məgər 2-ni bir yerdədirmi? Əsla ola bilməz. D-yə baxıram. Məgər inkar cümlədə so mu işlənir? Əsla. Məgər to inkar cümlədə
To mu işlənir? Düzgün cavabım olur A variantı. Gəlin 28-ci suala baxaq. 28-ci sualda gördüyünüz kimi bizdən düzgün variantı seçmemiz tələb olunur. Neither of, baxın neither var. Cümlə nədədir? İnkarda. Them spoke during the journey. Uşaqlar əvvəldə yazmışdım. Not, no, hardly, never, neither varsa cümlə avtomatik bir mənalı olaraq inkardır. Baxıram A variantına. A variantında burada didn't var. Məgər uşaqlar təsdiq cümlədə, yəni to olanda mən inkarımı verirəm? Əsla ola bilməz. Neither, did. Baxaq, nədir feilimiz? Diddir. Speak, spoke, spoken. Uşaqlar, bunun indiki zamanı speak'dır. Əgər deyirsiniz ki, ay Allah, burada müəllimə nə deyir? Tez qaçın Gülnarı Umudovadan qaydasız feilləri öyrənin. Baxaq, B variantı doğrudur. Baxıram C variantına, also təsdiqdir, inkardır, işlənə bilməz. Eyzənin bəs yanında notu hanı? Bəs bunun qardaşı hanı yanında? So, inkar cümlədə işlənərmi? Əsla. Düzgün cavabım olur B variantı, əzizlərim. Baxıram 29-cu suala. Dollar var burada. Əla. Gəlin baxaq. Cümləmiz təsdiqdir. Cümləmiz təsdiqdir. Dine cost about. Deməli, cümləmiz təsdiqdədir. Bizdən düzgün variantı soruşur. Cümləmiz təsdiqdədir. Həmçinin. Burada baxın, cost var. Uşaqlar. Belə bir sual tipi çıxdı və mənim ağlıma yenə bir qayda gəldi. Uşaqlar. Var. Bir dəqiqə. Bunu tam aydın yazın. Var could. Çünki kutun qaydası verilir kuddur. Daha sonra var. Cost. Ilə post. Birincisi uşaqlar. Bunu nə yazmaq istəmişəm? Bu da yenə cost. Uşaqlar, belə olan feillərdə biz hardan bilə bilərik ki, mən indi xəbərimi keçmiş zamanda mı verməliyəm, yoxsa indiki zamanda mı verməliyəm? Sizin üçün belə bir qayda deyirəm. Əgər həmin feil üçüncü şəxsin təkinin şəxs əvəzliklərinin yanında işlənibsə və es qəbul etməyibsə, avtomatik siz orada nə götürəcəksiniz? Deməli, bu keçmiş zamandaymış. Avtomatik. Əgər es qəbul etsəydim, sən deyərdin ki, bu doesdır, bu do'dur, misal, eləmi? Bu qaydanı da, bu nüansda mütləq qeyd edin. İnanın ki, uşaqların çoxu ağıllarında saxlaya bilmədiklərinə görə, unutduqlarına görə, inanın ki, səhv yazırlar. Uşaqlar. Daha sonra, deməli, bu oldu. Dine üçüncü şəxsin təkindədir. Deməli, bu keçmiş zamandadır. Çünki es qəbul etməyib. Bu ancaq 3 forması da eyni olan isimlərə, belə deyim ki, feillərə şamil olunur. Deməli, cümlə keçmiş zamandadır. Getdi, cümləm təsdiqdir, cümlə keçmiş zamandadır. Düzgün variantım olacaq 1, 4, yəni Y variantı. Gəlin uşaqlar, 30-cu sualın izahı ilə ətraflı şəkildə tanış olaq. Nə dedim mən sizə? Düzgün variantı seçin. Nə dedim sizə mən? Never var. Cümlədə never var, hardly var, no var, not var, neither var. Nə götürəcəm? Cümləm avtomatik inkardır. Cümlə inkardırsa və baxın, have accepted. Nə götürəcəm? Have-in özünü götürəcəm və yaxud da has götürəcəm avtomatik bir mənalı olaraq. A variantı tamamilə doğrudur. B variantına baxıram, has. Cümlə inkardır. Burada sonun nə işi var? Cümləm inkardırsa niyə batdan sonra bir də təkrar inkar verirəm? D variantı, cümləm inkardır. Burada to'nun nə işi var? Y variantında cümləm inkardır, ancaq mən burada xəbəri həvlə verməliyim. Did ola bilməz. Ona görə də düzgün cavabım olacaq A variantı. Baxıram 31-ci sualın izahına. 31-ci sualda deyək ki, düzgün variantı müəyyən eləyək. Sophia won't come to the party. Cümləm nədir? İnkardadır və won't var. Bu da will'in qısaltmasıdır. Uşaqlar will. Uşaqlar will'dir, shall'dir.
Sağlılı. Uşaqlar düzdür. Shall artıq qrammatikadan çıxmaq üzrədir. Bütün şəxslərdə artıq will verəcəyik. Şəlloji çıxdaş edirlər. Will varsa bunların inkarı shan't, shan't yazın. Dedikcə yazın. Bir də ki, bunun inkarı olacaq won't. Əla. Deməli, cümləm inkardadır. Eyzə, won't tamamilə doğrudur. Hələ ki, Helena won't, also səncə inkar cümlədə işlənir, əsla işlənə bilməz. C variantı, Eyzə, bəs bunun yanında notu hanı? Getdi. B variantı, but, cümlə inkardadır. Niyə ikinci tərəfdə də inkar verməliyəm? Y variantı, to, məgər to ilə inkar işlənər, əsla ola bilməz. Düzgün cavabım olur, bir dəqiqə, A variantı. Əla. Gəlin uşaqlar, baxaq 32-ci sualımızın izahına. 32-ci sualın izahında bizə nə deyilir? Düzgün variantı seçməmiz, burada səhvi düşüb. 32-ci sualda düzgün variantı seçməyimiz bizdən tələb olunur. Düzgün variantı gəlin seçək. Bir dəfə düzgün eləyə bilmədim mən. He doesn't need your support. Onun dəstəyə ehtiyacı yoxdur. Cümləmiz inkardır. Nor inkar cümlədə işlənər, saxla. Neysə inkar cümlədə işlənər, saxla. Ancaq bizim xəbərimiz burada doesn't-dır. Mən niyə need-ə qaçmalıyım? Əstağfurullah. Bir şey ola bilərmi? Əsla ola bilməz. To, nədir cümlə inkardır? Ola bilərmi? Əsla. Cümlə inkardır. Əsla ola bilərmi? Əsla ola bilməz. Həmçinin qovuruşu yanlışdır. Do əvvəldə olmalıydı. Neysə, do əvvəldə olmadı, xəbər əvvəldə olmalıydı. Ona görə getdi. Həmçinin, başqa həmçinin yoxdur. Düzgün variantımız olur. A variantı. Bunu biraz böyük yazdım belə. Baxaq 33-cü sualımıza. 33-cü sualda düzgün variant seçməyimiz bizdən tələb olunur. Nobody. Cümlə nədir? İnkardadır. Nobody. İnkarın, belə deyim, inkar əvəzini törəməzdir. Cümlə nədir? Keçmiş. Keçmiş zamandadır. Eyzə, saxla. Nor, saxla. So, at, çünki cümlə inkardır. To, at, çünki cümlə inkardır. Nor, saxla. İndi deyirsiniz uşaqlar, müəllimə, bəs burada cavab nə oldu? Cavab Y variantı oldu. Ona görə ki, mən dedim ki, cümlə inkardır. İnkardır, həmçinin xəbər keçmiş zamandadır. Keçmiş zamandırsa burada do-nun indiki zaman xəbərin nə işi var? Düzgün cavab olur Y variantı. Bilmirsinizsə mütləq qeyd götürün. 34-cü sualımıza izahına baxaq. 34-cü sual bizə deyir correct, yəni düzgün variantı seçməyimiz tələb olunur. Əlim uşaqlar, mouse qaçır yuxarı, ona görə iştirak yuxarı düşür. Deməli, uşaqlar, baxın, suala 4 gözdən baxın. Həzin yanında paçibultusu var, yoxdur. Deməli, nə ilə götürəcəksən? Do S verəcəksən. Do S. Və yaxud da do verəcəksən. Əla. Deməli, do verəcəksən. Do verəcəksən. Saxla. Cümlə təsdiqdir. Neyzəni at geçsin. Saxla. Neyzəni at geçsin. Çünki cümlə təsdiqdədir. Düzgün variant nə olur? D variantı. Baxaq 35-ci sualımıza. 35-ci suala bizə deyir ki, düzgün variantı müəyyənləşdirək. Düzgün variant. My sister doesn't speak German. German dilində danışa bilmir, danışmağı bacarmır. Deməli, doesn't inkardır. İnkardırsa eyzə verə bilərəm, all verə bilmərəm, to daha doğrusu all'u saxla, hələ all universallıdır. Deməli, 3-ü atdıq, 4-ü atdıq, çünki bunlar təsdiqdədir. 1-2. Nə ki, uşaqlar deyəsiniz 2 olar, 2 də bir şəl kimidir, universaldır. Yəni ki, belə variantlarla, daha doğrusu 1, 2, 3, 4 elə seçmələrini verəndə sən orada ət ol götürə bilərsən. 42 sualımız qalıb uşaqlar. Yəni daha doğrusu 42 sualda az qalmışıq, bitiririk. Sıxılmaq yoxdur uşaqlar. Biz buna öyrənmək üçün gəlmişik, mütləq öyrənmək üçün. Baxaq, cümləmiz təsdiqdədir. Daha doğrusu düzgün variant seçməyimizi soruşur. Cümləmiz təsdiq. Baxın. Read. S qəbul etməyib. Deməli, nədir? Dillə verəcəksən. Bax, belə. Hər dediyimdən sahib dənə testin olması sizin həmin qaydanı möhkəmləndirməyiniz üçün bolluca bir şərait yaradır, necə deyərlər. Xəbərim düzgün deyil. Saxla. Xəbərim düzgün deyil. İnkarla işlənmir. Xəbərim düzgün deyil. Düzgün variantım olur B variantı.
Keçək uşaqlar 36-cı sualımıza, daha doğrusu 36-nı bitirdik, 37-ci sualımıza start götürək. 37-ci sualda düzgün variantı seçməyimizi tələb edir. He has improved nə götürəcəksən? Have-in özünü götürəcəksən. Have-in özünü götürəcəksən, has-in özünü götürəcəksən. Əla. Cümləmiz təsdiqdədir. Təsdiqdədirsə, but I haven't tamamilə doğrudur. Bu cümlə təsdiq, but-dan sonra inkar. So did ola bilməz. Nəyə görə? Çünki have-lə has-lə verməliyəm. Also does xəbər düzgün deyil. Have-lə has-lə verməliyəm. But I did cümlə təsdiqdədir. Mən niyə bir də belə deyim təsdiqlə verirəm? Həmçinin xəbər düzgün qurulmayıb. Neysə cümlə təsdiqdir. Neysə verə bilmərəm. Düzgün variantım olur A variantı. Baxıram 38-ci sualımın izahına. 38-ci sualda mənə deyir ki, düzgün variantı seç. Correct var burada. Correct. Mütləq bu cümlədə səndən nə istədiyinə bax. Correct, düzgün variant seçək. Had to var, nə götürəcəksən? Have-in has-ini götürməyəcəksən. Bu dəfə sən had olduğu üçün did götürəcəksən. Avtomatik did götürəcəksən. Deməli, cümlən təsdiqdədir. But Tom didn't. Ola bilərmi? Əlbəttə olar. Biri götürdük. Deməli, biri olmayan variantları gəl ataq. Tez bir zamanda atdıq. Qalırıq B, C, Y variantları arasında. 2 yanlışdır. Ona görə ki, but Tom hadn't. But-dan sonra inkar gəlməyi tamamilə doğrudur. Cümlə təsdiq olduğu üçün. Ancaq xəbərimiz düzgün verilməyib. 2-ni atıram. Qalıram C və Y variantlar arasında. 3-cü tamamilə yanlışdır. Ona görə ki, çünki xəbərim düzgün verilməyib. 3-ü də atıram. Cavabım olur Y variant. Ancaq 4-ə təyin etmək mənim borcumdur. 4-ə də baxıram ki, xəbərim düzgün verilib. Cümləm təsdiqdir. To ola bilər. Tamamilə doğrudur. Əla. Gəlin baxaq 39-cu suala. Yenə sizə vaxt verirəm uşaqlar. Siz yazın və yaxud da əgər mənim vaxt itirməyimi istəmirsinizsə, tez bir zamanda özünüz videonu dayandırın, yazın. Daha sonra mənim izahımla tanış olun. Cümləmiz, deməli, deyək ki, bizdən düzgün variantı müəyyən elə. Cümləmiz nədir? Təsdiqdədir. Gəlin bir dənə xəbərimizi müəyyən eləyək. Xəbərimiz nədir? Rest istirahətdir. Xəbərimiz nədir? Xəbərimiz həddir. Mən neyəcəyik? Didlə verəcəyik. Deməli, təsdiq düzdür, təsdiq düzdür. Cavabımız olacaq 3, 4. B variantı əla. Baxaq 40-cı suala cümləmiz nədir? Bizdən düzgün variant seçməmiz tələb olunur. Cümləmiz təsdiqdədir və swim, swam, swum, yəni keçmiş. Keçmiş. Keçmiş zamandadır. Keçmiş zamanda olduğu üçün avtomatik. Bu tamamilə doğrudur. Bu tamamilə yanlışdır. Ona görə ki, did əvvəldə olmalıydı. Biz demişik ki, so do I, necə do I. Necə did ola bilməz. Daha doğrusu necə ola bilməz. Çünki cümləmiz təsdiqdədir. So do we ola bilməz. Çünki do xəbərimiz yanlışdır. Burada da xəbərimiz yanlışdır. Düzgün variantımız olur A variantı. Əla. Keçək 41-ci sualın izahı ilə ətraflı bir şəkildə tanış olmağa uşaqlar. 41-ci sualda bizə nə deyir? 41-ci sualda bizə deyir ki, correct, yəni düzgün variantı müəyyən edirik. Cümləmiz nədən inkardırır? Çünki nobody var, needs var, S qəbul edib, deməli bu təsdiqdədir. Daha doğrusu xəbərimiz indiki zamandadır. They do to. To ola bilməz çünki cümləmiz inkardadır. Nor ola bilər, ancaq need tamamilə doğrudur. Saxla bunu. Do azə notu yoxdur. Neysə, need deyil. Bunu da saxla. Saxla. Nor do deyil. Nor do deyil. Nor do deyil var. Bunu da saxla. Uşaqlar, biz nə dedik? Cümləmiz nədə olmalıdır? Cümləmiz indiki zamandadır. İndiki. Nəyə görə indiki zamandadır? Ona görə indiki zamandadır ki, S qəbul edib. Ona görə düzgün cavabımız olacaq Y variantı. Əla. Baxaq 42-ci sualımıza. 42-ci. 42-ci sualımızda bizə deyir ki, düzgün variantı müəyyənləşdirməliyik. Visual has not, baxın, has got. Has-in və yaxud da have-in özünü verəcəyik. Əla, əla. Bir daha əla. Cümləmiz inkardadır. Eyzə, baxın, dedim, əvvəldə işlənsə yanlışdır, sonda işləməlidir, inkardan sonra işlənməlidir, mütləq. Neysə, have his cousin, nə verməliyik? Has-in özünü verməliyik, cümlə inkardır, tamamilə doğru, hələ ki saxla.
B variantına baxıram. Cümlə inkardır. Niyə bir də mən onu inkarla qaytarmalıyam batdan sonra? Əsla ola bilməz. Cümləm inkardır. Soyla verə bilmirəm. Cümləm inkardır. Bunu saxla. Ancaq deməli bir nüans hələ ki bunda saxla deməli. Aha, ona görə deyirəm hələ ki saxla. Baxın uşaqlar, bəs deyirsiniz ki, müəllim, bəs burada B variantıdır, yoxsa Y variantı? Mən də deyəcəm ki, uşaqlar, cavab Y variantıdır. Ona görə Y variantıdır ki, düzgün cavab. Burada cousin, bax, bu tipli bir dənə də sual işləmişik. Cousin nədir? Kuzen. Və təkdə olduğuna görə həv verə bilməzsən xəbər, mütləq həz verməlisən. Əla. Belə uşaqlar, bundan sonrakılar mətnlərdir. Mətn essesi ilə bağlı da sizə qısa nüansları bildirəcəm. Esseni necə yazmalıyıq falan. Bunların hər biri ilə bağlı sizə qısa video izahlar çəkməyi düşünürəm. İnşallah siz də mənə dəstək olub, əgər kanalımı bəyənmisinizsə, like atmağı, nəsə iradlarınız və yaxud da fikirləriniz, müəllimə bu videolara belə çəkək, belə mövzu izahlar çəkin, zəhmət olmasa, onları komment bölməsində qeyd etməyi unutmayın. Mən hamısını nəzərə alacağam, bütün kommentləri oxuyuram, hamısına cavab verirəm. Maksimum qədər, yəni çalışdığım qədər hamısına cavab verirəm. Vaxtım olduqca və daha sonra əgər kanalımda olan məlumatlar, video izahlar sizin üçün faydalı olursa, kanalıma abunə olmağı, dostlarınızla paylaşmağı unutmayın və mənə bu sayədə dəstək olarsınız və bir çox abituriyentlərə də belə deyim ki, məşğələlərə gedə bilməyən, ödənişə çatdıra bilməyən dostlarımıza da, şagirdlərimizə də maksimum dəstək olmağa çalışıram. İnşallah siz də onlara videolarımı onlara paylaşmaqla dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın. Hər birinizə uğurlar arzulayıram. İnşallah bu il 11-ci siniflər və 9-cu siniflər öz istədikləri nəticələri əldə edərlər və inşallah hər kəs öz zəhmətinin qarşılığını bolluca alar. Sizə sağollaşmaq, vidalaşmaq məqsədi bir dənə də kalp buraxıram. Sağ olun, salamat qalın.